Sevda Yəhiyeyeva və Ceyhun Qalanı nə birləşdirir? Nə danışırsınız? Mən, Sevda, nəysə. İki məşhur haqqında çoxlu söz söhbətlər gəzir. Sevda hər məclisə də məni dəvət edə bilməz. Son zamanların ən çox danışılan dueti Ceyhun və Sevdanın oxuduğu Baldadır duetidir. Acı yoxdur sevgimizdə baldadır, sənin sözün baldı mənə baldadır. Hər dəfədir sənə qurban, qoy işitsin bütün cahan, onlar bir də söylənəcəm. Mahnının çox böyük uğur qazandığını deyən Ceyhun ifadan ağız dolusu danışdı. Fəsillər kimi rəngi var, öz abu havası var. Məsələn, deyək ki, bəlkə gələn il və yaxud da bundan bir neçə il öncə mən Sevda ilə oxusaydım dueti, bəlkə belə qarşılanmazdı. Tamam fərqli olardı, bəlkə heç kim o musiqini dinləməzdi, xoşuna gəlməzdi. Bu da sevilən duetlərdən oldu. Nə xoş bizim halımıza ki, bu duetimiz sevildi, əməyimiz qiymətləndirdi, əziyyətimiz hədər getmədi. Acı yoxdur sevgimizdə baldadır, sənin sözün baldı mənə baldadır. Hər dəfədir sənə qurban, qoy işitsin bütün cəhan, onlar bir də söylə mənə can. Məndən qaba, məndən öncə Sevda xanım özü ifa etdi, yəni biz bir-birimizə hörmətimiz var, təbii ki, telefon var, zəng etdi ki, istəyirlər. Sevda getdiyi məclislərdə ondan istəyirlər baldadırı. Sevda hər məclisə də məni dəvət edə bilməz. Təbii ki, bu sifarişçilərin istəyidir. Həmçinin mən də tək olanda mahnını oxumalıyam, Sevda yanımda olunur. Onun üçün biz qərara gəldik ki, biz ayrı-ayrılıqda bu mahnını ifa edək ki, bizim sevənlərimiz bu mahnını dinləsinlər. Sevda ilə arada heç bir anlaşılmazlıq yoxdur. Qətiyyən, Sevda ilə arada heç nə ola bilməz. Sevda bizim sənət dostuyuq biz, yəni bir müzahürmətimiz var. Mən Sevdanı da çox istəyirəm, digər sənət dostlarımız da var. Bizim hər gündə olmasa, gözəl günlərdə biz görüşürük, biz xoş günlərimizi bölüşürük bir-birimizlə. Sevda özü də dəfələrlə ailə məclislərimizdə iştirak edin, onunla yanaşır, belə bütün normal, hər şey yaxşıdır, şükür Allah. Əgər bir xanım və bir bəy birlikdə duet oxuyubsa, onlar haqqında müxtəlif şayələr yaranır. Bəs Ceyhunun buna münasibəti necədir? Belə şeylərin qarşısını almaq olmaz. Alı da bilmərik. Bu xalq kiləyi, söz söhbəti bir neyə qədimdən var. Təbii ki, deyir, o sel kimi gəlir, onun qarşısında heç kim dura bilməz. Bu dedikodular, söz söhbətlər olur, amma təbii ki, biz yaxın ətrafımız hamı bilir ki, kim nədir, kim hardadır, kim nə işlə məşğul olur. Ceyhun bəzi balaca və qapalı məkanlarda konsert edənlərə sərt sözlər söylədi. Əgər biz balaca məkanlarda çıxış ediriksə öz sevənlərimizlə, bu konsert deyil, o bizi qürrələndirməsin. Mən də edə bilərəm. Hər hansı bir restoranda, məkanda sevənlərim də var, şükür Allaha. Konsert adı qoyaram, gələnlər də olar. Amma bununla mən heç kimi heyrətləndirməyəcəyəm, yəni təcrübləndirməyəcəyəm. Ceyhun hətta türkiyəli müğənni Ayla Çeliki tənqid etdi. Bir zamanlar bu Azərbaycanda bir mahnı var idi, yaman dəbəm düşmüşdü, mən də oxumuşam o mahnını, Bağdat mahnısı. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynunda 100 sene 1000 sene durabilirim. Hamı Bağdat'ın getirdiler o kıza, kızıl mikrofon verdiler. Bağdat'ı güzel okudu. Bizim yaddaşlarımızda nece kaldı? Yaxşı mahnı okudu ve İtti, battı, getdi. Oxusun da. O, Qala qrupu adı ilə çıxış edən həmkarlarına bəzi fikirlər söylədi. Fəaliyyət göstərir, Qala instrumental ansamblı böyütük, genişləndirmişəm, ansamblın tərkibini artırmışam. Çox kreativ, istedadlı, savadlı musiqiçiləri dəvət etmişəm və
eşidəndə ki, məsələn deyək ki, orada, burada mənim adımla, qala adımla məsələn çıxış edirlər və s. və s. yenə də deyirəm, qoy olsun, qoy tamaşaçı fərqi görsün. Qoy tamaşaçı bilsin ki, məsələn, Ceyhun, qala və digər kimlər, digər kimlər hansı səviyyədə musiqini təqdim edirlər, hansı səviyyədə çıxış edirlər. Mənim yarım uzaqlarda yaşayır, məktub yazıb gözləyir vətənində. İndi varsa bu şəhərdə bir qonaq, o da mənəm, görüşərik gəl.